Ermənistan Kiyevdə Qərbi Zəngəzurda vəziyyətin son dərəcə gərgin olaraq qalması barədə məlumat yayılıb. Qeyd edilir ki, hazırda 11 erməni hərbçi Azərbaycan əskərləri tərəfindən saxlanılıb. 30 erməni hərbçi ölüb, 50-yə yaxın yaralı var. 100-ə yaxın hərbi qulluqçu itkin düşüb. Həmçinin bildirilir ki, Qızıltəpə istiqamətində qızğın döyüşlər gedir. Yedisi müddətdən artıq 5 isə müddətli hərbi qulluqçu olmaqla 12 erməni hərbiçi qarşı Azərbaycan hərbiçiləri tərəfindən saxlanılıb. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Məsələ ilə bağlı əlavə təfərrüat açıqlamayıb. Noyabrın 16-sı Türkiyə Milli Müdafiə Naziri Cənab Hulusi Akarla Azərbaycan Respublikası Müdafiə Naziri General Polkovnik Zakir Həsənov arasında telefon danışığı olub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. General Polkovnik Həsənov Ermənistan tərəfinin təxribatları və dövlət sərhədində olan vəziyyət barədə həmkarlarını məlumatlandırıb və qarşı tərəfin bu addımlarının qarşısının qətiyyətlə alındığını bildirib. Cənab Akar öz növbəsində Türkiyənin həmişə olduğu kimi bu gün də Azərbaycanın yanında olduğunu bildirib. Yaranmış vəziyyətə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Bunu Azərbaycan Prezidenti İlham Əliyev noyabrın 16-sında Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel ilə telefon danışığı zamanı deyib. Söhbət əsnasında Prezident Charles Michel Ermənistan-Azərbaycan sərhədində baş vermiş hadisələrlə bağlı narahatlığını ifadə edib. Sərhəddə cərəyan edən hadisələrlə bağlı Charles Michelin müraciətinə cavab olaraq Prezident İlham Əliyev bildirib ki, dəfələrlə Ermənistan tərəfi Şuşa, Laçın, Kəlbəcər istiqamətində hərbi təxribatlara əl atıb və Ermənistanın son geniş miqyaslı hücumu bugün baş verib. Dövlət başçısı Azərbaycan tərəfdən yaralıların olduğunu qeyd edərək Ermənistanın təxribatlarına adekvat cavab verildiyini vurğulayıb. Rusiyanın müdafiə naziri Sergey Şoygu ilə danışıqlardan sonra Ermənistan və Azərbaycan atəşkəs elan edib, vəziyyət normallaşıb. Konkret AS xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Sərhəddə baş verənlər gözlənilən idi. Çünki müharibə bitsə də tərəflər arasında sülh sazişi imzalanmayıb, sərhəd müəyyənləşməyib, dəhliz açılmayıb. Bu qeyri-müəyyənlikdir. Odur ki, belə vəziyyətdə gərginlik azalmayacaq. Köhnə status-quo yoxdur, təzəsi isə hələ formalaşmayıb. Bu durumda güclü tərəf Azərbaycan zəif tərəfə Ermənistana öz şərtlərini diktə etməlidir. Bu fikirləri konkret AZA açıqlamasında politoloq Elxan Şahinoğlu səsləndirib. O bildirib ki, Azərbaycan ordusu sərhəddə möhkəmləndikcə, bu Ermənistanda neqativ reaksiya doğuracaq və qarşı tərəf təxribata meyllənəcək. Güya hələ müqavimət gücünün olduğunu göstərməyə çalışacaq. Reallıqda isə yenə itki verirlər, həm məhv olurlar, həm də əsir düşürlər. Bu Ermənistanın vəziyyətini daha da ağırlaşdıracaq, daha çox xaosa sürüklənəcəklər. Ermənistanın yeni müdafiə naziri təyinatından bir gün keçməmiş ciddi çağırışla üz-üzə qalıb. Azərbaycan Ermənistana hərbi nöqteyi nəzərdən təzyiqi artırmalıdır ki, rəsmi İrəvan Bakı ilə masada oturmağa məcbur qalsın. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanla sərhədin delimitasiya və demarkasiyası üzrə müzakirələrə başlamağa qorxur. Çünki bilir ki, ağası Rusiyanın da tərəfdar olduğu danışıqlar başlasa, müəyyən ərazilərdən vaz keçməli olacaq və bu onun reytinginə zərbə vuracaq. Ancaq bu onun problemidir. Bizim vəzifəmiz isə Paşinyanı yeni razılaşmalara məcbur etməkdir. Bunun üçün isə Ermənistana hərbi təzyiqi artırmaq məcburiyyətindəyik. Hazırda bu proses gedir. Mövzu ilə bağlı Sfera AZ-a danışan Azərbaycanın sabiq Xarici İşlər Naziri Sufqarov isə düşünür ki, Rusiya başda olmaqla regionda marağı olan qüvvələr yenidən aktivləşib. Kim nə deyir desin, bugün böyük güclərin marağına uyğundur ki, Ermənistan ilə Azərbaycan arasındakı münaqişə aktuallığını saxlasın. Söhbət heç də Qarabağdan getmir. Məsələ ondadır ki, regionda marağı olan böyük güclər anlayır ki, Qarabağda gərginliyi davamlı olaraq saxlamaq artıq xərc tələb edir. Buna görə də düşünürəm ki, münaqişə strateji olaraq Qarabağdan Ermənistan-Azərbaycan dövlət sərhədinə keçir. Hazırda sərhəd boyu təxribatlar, gərginlik bunun sübutudur.